küləklər şəhəridir. Bakıda güclü küləklər olduğu üçün əsas da küləkli havalarda yəni moto sürmək çox təhlükəli olur. Bir də ki arxamızda çanta var. Bu çanta əlavə olaraq çantaya da dəyən hava bizə təsir edir və külək bizi aşıtma riski daha çox artır. Əlavə olaraq yağışlarla da belədir. Yəni yağış havada avtomobildə 4 təkər olduğu halda bunda 2 təkərdir. Buna görə də daha çox sürüşmə riski var. Daha təhlükəli olur. Yəni küləkli və yağışlı havalarda daha təhlükəlidir moto sürmək. Qaldı ki bu isti havalara nisbətən. Bəs müştərilər sizi tələsdirirmi ki, yəni verdiyi sifarişlər vaxtında ünvana çatır çatmadığı barəsində? Bəli, bəli, olur. Çox başımıza gəlir. Məsəl üçün yolda getdiyim yerdə bir də görsən zəng eləyirlər ki, sifarişim hardadır və nə qədər vaxta gələrsiniz. Mən bilirsiniz, telefonla məşğul olduğun zaman yolda nəqliyyat vasitəsini idarə etmək çox təhlükəlidir. Həm qadağandır qanunla. Yəni xahiş edirik artıq da yəni onsuz da proqramda bizim harda olduğumuz görsənir. Yəni çox xahiş edirəm sifariş verin. Bəli, bəli. Xahiş edirəm artıq da yəni tələsdirməsin. Bəli, bəli. Hərəkətli olduğumuz zaman çox xahiş edirəm. Yəni kuryerlər adından xahiş edirəm. Zəng eləməməyə çalışsınlar. Nə qədər 5 dəqiqə ya tez ya gec onsa sifariş gəlib çatacaq. Yəni narahat olmasınlar bu barədə. Sizi olub mu tələsdirsin müştərilər? Bəli, bəli. Çox başıma gəlib. Yəni hətta qəza şəraiti yaradım məndə. Yəni istər-istəməz getdiyim yerdə zəng eləyib müştəri açmaq məcburiyyətində qalmışam. Çünki bir neçə dəfə zəng eləyir. Bir də bir dəfə zəng gələsə, iki dəfə zəng gələsə açmadığın zaman olur. Amma dayanmadığınız ziyanı var mı? Əlbəttə var. Yol hərəkəti qaydalarını pozma ehtimalımız yüksəlir. Ondan sonra qarşıdakı avtomobillə və ya yandakı, arxadakı avtomobillərə olan nəzarətimiz azalır və diqqətimiz ölür. Bununla da qəza şəraiti artır. Sizin üçün təhlükə yaranır. Əlbəttə, çox təhlükə yaranır.